Ümid Babək Operating Company əməliyyat şirkətinin Azərbaycan Respublikasındakı filialı tərəfindən Xəzər dənizinin Azərbaycan sektorunda aparılan ərazi kəşfiyyatı zamanı suyun 60 metrədək dərinliyində naməlum obyektlər aşkar edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Dənizin keçmiş SSR dövründə Tral gəmilər birləşmələrinin poligonu kimi istifadə edilən akvatoriyasına cəlb olunan hərbi dəniz qüvvələrinin aidiyyatı üzrə gəmiləri və ixtisaslaşdırılmış mütəxəssisləri tərəfindən keçirilən baxış zamanı aşkarlanmış obyektlərin keçmiş SSR dövründə minalanma standartlarına tam əməl edilmədən suya atılmış 6 ədəd böyük gəmi minası olması müəyyən edilib. Aşkarlanan minaların cari ilin mayın 9-undan etibarən hava şəraitindən asılı olaraq təhlükəsizlik tədbirlərinə əməl edilməklə digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə zərərsizləşdirilməsi və axtarış tədbirlərinin davam etdirilməsi planlaşdırılır. Minaların aşkarlandığı ərazi təhlükəsizlik məqsədi ilə gəmi sürücülüyü üçün müvəqqəti bağlanılıb. Xəzər dənizinin Azərbaycan sektorunda mülki təyinatlı işlər adi qaydada davam etdirilir deyə nazirlikdən bildirilib.